Salam əziz gənclər və ruhu gənc olanlar. Magyan yeni buraxılışında hər birinizi xoş gördük. Bugün 22 iyul Milli Mətbuat günüdür. Elə biz də Magy olaraq bu günü mətbuat işçiləri ilə bir yerdə qeyd edirik. Amma ondan əvvəl Ayaz və Nəzrinin Milli Mətbuat günü ilə bağlı hazırladığı sujet var. Gəlin sujetə bir yerdə baxaq. Biz etməsək bəs kim edəcək? 149 il əvvəl Azərbaycan görkəmli ziyalısı Həsən bəy Zərdabi bu sualı səsləndirdi. Cavabı 1875-ci il iyulun 22-sində işıq üzü görən Əkinçi qəzeti oldu. 19-cu əsrin əvvəllərində Azərbaycanda ana dilli mətbuata müəyyən səbəblərdən qadağalar tətbiq edilsə də, ziyalılarımızın bununla bağlı cəhdləri davam edirdi. Böyük mütəfəkkir Həsən bəy Zərdabi 1873-cü ilin aprel ayında mətbuat yaratmaqla bağlı rəsmi orqanlara ilk müraciətini etdi. Həsən bəy mübarizəsi 1875-ci il iyulun 22-sində Əkinçi qəzetinin çap olunması ilə nəticələndi. Seyid Əzim Şirvani, Nəcəf bəy Vəzirov, Əskər Ağa Görani, İsa Sultan Şahtaxtinski, Axund Əhməd Səlyani, Məmməd Ağa Əlizadə kimi ziyalılarımız Həsən bəy ilə birlikdə Əkinçinin ətrafına toplaşan maarifçilər idilər. Qəzetin daxiliyə, əkin və ziraət xəbərləri, elm xəbərləri, tazə xəbərlər kimi bölmələr də var idi. 6-cı nömrəsindən sonra qəzetdə məktublar şöbəsi də açıldı. Həsən bəy qəzet vasitəsilə Azərbaycan dilində ilk dəfə duruxu işarələrindən istifadə edərək Azərbaycan dil islahatlarına töhfə verdi. Qəzet ayda 2 dəfə 300-400 tirajla nəşr olunurdu. Bağlanana kimi Əkinçinin 56 sayı işıq üzü gördü. Həsən bəy milli mətbuatımız uğrunda bütün çətinliklərə dözdü, mübarizə apardı. Əkinçinin 1877-ci ildə bağlanmasının əsas səbəblərindən biri də Rus-Türk müharibəsinin başlanması idi. Hökumət qəzetdə siyasi xəbərlərin verilməsini qəti qadağan etdi. Çünki Əkinçi maarifçilik ideyaları ilə yanaşı, milli və azad dövlət qurmaq ideyalarını da təbliğ edirdi. Xalqın oyanmasını və maariflənməsini istəməyən Çar hökuməti Əkinçinin bağlanmasına səbəb oldu. Böyük ziyalı, alim, pedaqoq, publisist, maarifçi demokrat Həsən bəy Zərdabi Əkinçini yaratmaqla Milli Jurnalistika Məktəbinin əsasını qoydu. İllər ötdükcə Həsən bəyin Əkinçi ilə yaratdığı bu yolu Kaspi, Kəşkül, Ziya, Həyat, İrşad, Molla Nəsrəddin və digər mətbu orqanları davam etdirdi. Bu yol bugünə qədər gəlib uzanır və milli mətbuat ənənələri bugün də yaşayır. Müsahibim Şərq qəzetinin redaktoru Akif Aşırlıdır. Xoş gördük. Xoş gördük. Elə ilk olaraq ondan başlamaq istərdik ki, bugün Milli Mətbuat günüdür. Mətbuatımız bugün necədir Akif və bunu sizdən eşitək, buyurun. Mətbuatımız bugün rəngarəkdir. Yəni burada həm klassik media ənənələrini yaşadan çap mətbuatı var, həm internet media fəaliyyət göstərir onlayn rejimdə. YouTube kanallarımız kifayət qədər sürətlə inkişaf edir. Eyni zamanda peşəkar televiziyalarımız, radiolarımız var. Və bu, onu deməyə əsas verir ki, Azərbaycanda media sferasını əhatə edən bütün sahələrdə yaxşı nümunələrimiz var. Bu da onunla bağlıdır ki, Azərbaycanda həqiqətən də bu 150 illik dönəmində peşəkar jurnalistika sistemi formalaşır. Bunun üçün də biz Həsən bəy Zərdabiyə bizim milli mətbuatımızın, ana dilli abidəmizin bünövrəsini qoyan Həsən bəy Zərdabiyə minnətdar olmalıyıq. Həsən bəy Zərdabinin dostlarına, ona yardım edən, kömək edən insanları, ətrafına cəm etdiyi jurnalistləri yəni xatırlamalıyıq və ruhuna dualar oxumalıyıq ki, yəni bu insanlar bizim ölkəmizdə peşəkar jurnalistikanı formalaşdırdılar və əsasını qoydular. Biz də o yolu pis, yaxşı bugün davam elətdirmək imkanlarına sahibik. Baxmayaraq ki, klassik qəzetçilik ənənələri bugün Azərbaycanda bütün dünyada olduğu kimi klassik jurnalistik ənənələri və qəzetçilik öz belə deyək ki, təhsil imkanlarını kifayət qədər itiribdir. Ancaq bu o demək deyil ki, yəni bizdə bu qəzetçilik ənənələrini yaşadan nümunələrimiz yoxdur, var.
həm dövlət mətbuat orqanları var, müstəqil media subyektlərimiz var. Eyni zamanda yəni bu çap mediası bizə ənənələri yaşatmaqda əsaslar verir. Yeni medianın da kökünü təşkil edir. Eyni zamanda jurnalistikanın bugün itən ənənələrini biz bərpa eləməyə çalışırıq, qorumağa çalışırıq. Divarda həmçinin müxtəlif şəkillər, eləcə də eksponatlar var ki, bunlar haqqında ətraflı məlumatı sizdən eşitmək istəyərdik, buyurun. 2018-ci ildə Şərq qəzeti redaksiyasında 6 otaqda biz mətbuat muzeyi, mətbuat tarixi muzeyini yaratdıq və bu mətbuat tarixi muzeyinin açılışı həqiqətən də bir əks-səda yaratdı. Bu da nə ilə bağlıdır? Çünki ölkədə teatr muzeyi var, İstiqlal tariximizi əhatə edən muzeylər var, Təbiət muzeyi var, Milli Tarix muzeyimiz var, Xalça muzeyi var, ancaq Milli Mətbuat muzeyimiz yoxdur. Bu Milli Mətbuat muzeyini yaratmaq işinə biz başladıq. Haradasa bir 25-30 ildir bu eksponatları yığıram. Mən ayrı-ayrı deməli bizim deməli qələm ustadlarımızın əlində olan sənətləri, Türkiyədə aksiyonda satılan Azərbaycana aid mətbuat nümunələrini Yəni, yığdım, şəkilləri, foto şəkilləri yığdım. Eyni zamanda bizim klassik, deməli, jurnalistikamızın varislərini axtardım. O varislərin, deməli, bizim muzeyə hədiyələri var. Babalarının, atalarının qalan əşyaları da, mətbuat nümunələrini də, yəni bizim redaksiyaya təqdim elədilər. 250-yə yaxın burada eksponat var. Burada, məsələn, orijinal olan, 138 illik tarixi olan Ziya qəzetinin. Deməli, daş basma üsulundan çap olunan nümunəsi, bizdə ilk nümunəsi, yəni burada orijinal göstərilir. Ümumiyyətlə, Əkinçi qəzetindən başlayaraq ta bizim bugünə qədər olan mətbuat nümunələrimizin ayrı-ayrı media təmsilçilərinin, qələm ustadlarının şəxsi əşyaları da var. Ailələr tərəfindən bizə verilib, biz onu mühafizə edirik. Bu redaksiyaya gələn insanlar da bunu maraqla izləyir. Eyni zamanda gənclər çox maraqla izləyir. Xarici ölkələrdən gəlirlər, hətta reportajlar hazırlanıb, yəni müxtəlif ölkələrdən gəliblər, reportajlar da bu muzeydən hazırlanıb. Çox təəssüf ki, yəni bizim muzeyimiz redaksiyanın daxilindədir. Çox istərdik ki, yəni bu bizim əlimizdə olan bu eksponatlar daha geniş, belə deyək ki, sahədə daha geniş bir vəziyyətdə nümayiş olunsun. Bilirsiniz ki, Həsən bəy Zərdar bizim milli mətbuatın əsasını qoyan bir şəxsiyyətdir. Təkcə mətbuatımızın yox, ilk xeyriyyə cəmiyyətimizin, eyni zamanda bizim milli teatrın əsasını qoyan bir insandır və ona görə bu ən böyük Azərbaycanlıdır, ən böyük şəxsiyyətdir. Mən deyərdim ki, onun deməli əkdiyi o söz toxumları sonda Azərbaycan oldu. Azərbaycan Xalq Cümhuriyyətinə gedən yolumuz bu kişidən başlayır, bunun maarifçilik hərəkatından başlayır. Ona görə də Həsən bəy Zərdabi bu orijinal deməli, portretini bizə rəssam Nəvai Mətin çəkibdir. Burada Həsən bəy Zərdabiyə aid, onun ailəsinə aid, əkinçilərə aid, bizim ailə üzvləri, hər kim, məsələn, Həsən bəy Zərdabinin dəfn mərasiminə aid, yəni şəkillər əksini tapır. Burada ilk Həsən bəy Zərdabinin deməli akademik əsərlərinin akademik nəşridir. Bu Bağçasarayda çap olunan, bilirsiniz, Tərcüman qəzeti İsmail bəy Qasqalı tərəfindən çap olunurdu. Onun deməli tərcümanın içərisindəki məktəb əlavələridir. Bu məsələn burada İstiqlal qəzetinin Həsən bəy Zərdabinin 1930-cu illərə aiddir. 33-cü ildə səhv eləmirəmsə. Həsən bəy Zərdabi ilə Qastralın birgə fotosu və barələrində yazıdır. Və bu məsələn Kəşküldür. Kəşkül Əkincidən sonra Ziya Ziyayı Qafqaziya, sonrası Kəşkül dərgisi çap olunubdur. Ziyanın əsasını qoyan bax Deməli, Hacı Səyid Ünsüzadə, onun biz nəvələrini İstanbulda yaşayırlar, nəticələrinin deməli, məlumatları əsasında onun deməli, bəzi məlumatları aldıq və eyni zamanda onun ilk dəfə şəkli bax burada
bu da yani Hacı Səid Ulusuzadə. Hacı Səid Ulusuzadə 1900-cü ilin axırları Ziya qəzeti bağlananda Ziya Qafqaziyə və Kəşgül Çar Rusiyasının təqiblərinə yaxa qutarı və Türkiyəyə gedirlər. Və hətta bu deməli Hacı Səid Ulusuzadə deməli Sultan sarayında tərcümanlıq edir. Qafqazı daha yaxşı bildiyi üçün, rus dilini, ərəb fars dillərini mükəmməl bildiyi üçün ona sarayda, yəni vəzifə verilibdir. Hətta deməli mətbuat və nəşriyyat sahəsində də Türkiyədə çalışıb. Onun qardaşı deməli Cəlal Ünsüzadə. Cəlal Ünsüzadə də deməli Kəşkül dərgisinin əsasını qoyub. Kəşkül dərgisinin ən mühüm yəni bizim üçün əhəmiyyəti ondan ibarətdir ki, ümmətçilikdən millətçiliyə keçid prosesinin əsasını qoyur. Ümmət və millət anlayışına fərqli yəni baxışlar ortaya qoyur və ümmətin ayrı və millətin ayrı olduğunu və bizim Azərbaycan millət milli kimliyi etibarından Azərbaycan türkü olduğumuzu əsaslandırır. Qəzetdə deməli silsilə məqalələr yazır. Bu dediyim kimi 138 illik tarixi var bu qəzetin. Daş basma üsulundan Tiflisdən nəşr olunubdu. Bir mən bunu deməli bir içəri şəhərdə antik dükandan əldə elədim. Mən baxdım ki, bu deməli Ziya qəzetini onu aldıq, gətirdik. Burada deməli bizim Cənubi Azərbaycana aid, yəni qəzetlər Azərbaycan qəzeti, Vətən yolunda qəzeti var. Məsələn burada bir dənə bloknot var. Çox əhəmiyyətli belə deyək ki, önəm bundan ibarətdir ki, Üzeyir bəydən sonra Azərbaycan qəzeti, hansı ki 1918-20-ci ilində bu qəzet çıxıbdır və bu gün də Azərbaycan qəzeti davam edir çapını Milli Məclisin orqanı kimi. Bax, o qəzetin baş redaktoru vəzifəsini icra eləmiş Üzeyir bəydən sonra deməli Xəlil İbrahimin bloknotudur. Bunu qızı bizə verdi. Qızının 98 yaşı vardı, Solmaz xanım, uzun müddət Moskvada yaşamışdı. Və ölümünə yaxın Azərbaycana tamamilə köçmüşdü. O bizi axtardı, aradı və biz Xəlil İbrahimlə bağlı araşdırmalar apardıq. O Xəlil İbrahimə aid deməli əşyaların və belə deyək ki, eksponatları bizə verildi. Bu Xəlil İbrahimə məxsusdur. Azərbaycan qəzetində Üzeyir bəydən sonra baş redaktorun vəzifəsini müvəqqəti 4 ay müddətində icra edib. Ancaq 2 il müddətində Azərbaycan qəzetinin məsul katibi işləyibdir. Özü Şuşalı olub, 38-ci də repressiya oldu. Güllələnib. Burada deməli bizim Əhməd bəy oğluna aid eyni zamanda Ceyhun Hacıbəylinin Parisdə çap olunan kitablardır. Əhməd bəy oğlu bax bu İrşad qəzetinin 1906-cı ildə çıxan onun ilk sayıdır. Dediyim kimi Cəlal Ünsüzadə, Cəlal Ünsüzadə Kəşkülün əsasını qoyub. Əhməd bəy oğlu İrşadın həyatda əvvəlcə Əli bəy Hüseynzadə ilə birgə çalışıbdır. Bunu deməli bizə Etimad Əsədov, Qarabağ qaziləri cəmiyyətinin sədri çox hörmətli mərhum, o bizə hədiyyə edibdir. Çox məşhur bir rəssamın əlişidir, Əhməd bəy oğlunun belə deyək ki, portreti. Bizim orada içəridə də var, istərsiniz baxaq içəri. Yəni burada da bizim mətbuat tarixinə aid, jurnalistika tariximizə aid çox sayılı eksponatlar var. Bu Həsən bəy Zərdabinin ilk dəfə 1925-30-cu illərdə Türkiyədə bizim mühacirlərin çap etdiyi orijinal fotosudur. İndi o fotodan daha çox istifadə edirlər. Əkinçinin deməli ilk sayının fotokopiyalarıdır. Yəni onların Həsən bəy Zərdabi haqqında, onun tərcümə halı haqqında ilk dəfə deməli 1911-ci ildə çıxan bir kitabdakı, yəni məqaləni qoymuşuq. Burada deməli Şıq qəzetidir. Şıq qəzeti 1911-ci ildə Hacı Zeynalabdin Tağıyevin maliyyəsi ilə işıq üzü görübdür. Xədicə xanım Əlibəyova, yəni özü tip sahəsinin adamı idi. Sadəcə qadınlar üçün Azərbaycanda ilk mətbuat orqanını yaratmışdı. Xədicə xanımın, deməli, Işıq qəzetinin orijinal nüsxələridir. Bir neçə sayı bizdə var, 63 sayı ümumiyyətlə çıxıb. Harca 7-8 sayı bizim bu dəqiqə muzeyimizdə var. Xədicə xanımın gənclik illərinin şəkli, ailəsi Mustafa Əlibəyov da çox məşhur bir deməli, ziyalımız olubdur, eyni zamanda hüquqşünas olubdur. Xədicə xanıma aid olan deməli, ailə şəkilləri və eyni zamanda o İkinci Dünya Müharibəsində də yəni, iştirak edibdir, ona aid yəni, bu şəkillərdir. Deməli, bizim Azərbaycanın ilk qadın publisistimiz Şəfiqə xanım Əfəndizadəyə aid bloknotdur. Şəfiqə xanım 1903-cü ildə Şərqi Rus qəzetində ilk dəfə yəni, qadın publisistimiz İlk dəfə yəni o qələmə sarılıb yazı yazıb Şərqi Rus qəzetində və sonradan da
yəni müxtəlif qəzetlərdə İqbal, Yeni İqbal, Açıq Söz və digər qəzetlər, hətta Sovetlər dövründə Şərq Qadını jurnalında iştirak edir. Bu Molla Nəsrəddin jurnalının orijinal nüsxələri də burada. Eyni zamanda bu Molla Nəsrəddin Sabirə aid, Mirzə Ələkbər Sabirə aid orijinal, yəni kitablardır. Fizdat da 1906-cı ildə çap olunub Dəli bəy Hüseynzadə tərəfindən. Eyni zamanda bunlar deməli bizim jurnalistlərimizə aid olan sənədlər də ailələr tərəfindən verilib. Sual olunur ki, qəzetlər necə çıxırdı? Bax, qəzetlər belə, quruluşunda, hərflərlə, linotipdə yığılırdı və sonra çap olunurdu. Bax, bu həmən orada görürsünüz quruluşun hərfləri. Onlar var. Onları biz yəni bərpa eləmişik. Eyni zamanda afişalarda, müxtəlif qəzetlərdə hərflərin, şriftlərin böyük olması üçün olan qəlblər də hazırlanıb. Bunlar müxtəlif deməli bizim jurnalistlərimizə aid olan vəsiqələrdir. Burada da yəni bu məsələn bu Xədicə xanım Əlibəyovanın portretidir. Orada deməli bizim Əli Mərdan bəy Topçubaşova aiddir. Cəlil Məmmədquluzadəyə aid. Burada Füzat, Həyat qəzetindəki deməli sayı ermənilərin Əlibəy Hüseynzadə haqqında yazdığı danışıqlar hamısı bax burada yəni biz bu muzeydə verməyə çalışmışıq. Şərq qəzeti 1996-cı ilin noyabr ayının 1-dən nəşrə başlayıb. Əvvəlcə biz 4 səhifə həcmində nəşr olunurduq və tirajımız 2000-2500 idi. Deməli 2000-ci ildən üzü etibarilə gündəlik nəşrimizi bu gündə davam elətdiririk. Bizdə deməli klassik jurnalistika ənənələrini yaşadırıq. Demək olar ki, indi saytlarda və digər bizim media subyektlərində ən çox yəni narazılıq doğuran təkcə üslub səhvləri deyil, eyni zamanda orfoqrafik səhvlərdir. Bu səhvləri minimuma endirmək üçün ümumiyyətlə bu səhvlər Sovet jurnalistika sistemində qəbaha sayıla biləcək bir hərf səhvi böyük bir qəzetə, böyük bir müzakirələrə səbəb olurdu. Ancaq indi bir dənə saytın 20 materialını biz təhlil eləsək, adi bir xəbərini yəni götürsək, orada kifayət qədər orfoqrafik səhvləri görə bilərik. Ancaq qəzetdə bu belə deyil, qəzetdə korrektura sistemi qalır. Eyni zamanda dizayn məsələləri. Əvvəlcə hərflər quruluşunda biz mətni yığırdıq. Mətni aparırdıq, deməli, məsul katib aparırdı. Deməli, linotipçi quruluşun deməli, hərflərə çevirirdi. O linotipdə quruluşun hərflərlə yığılırdı. Hansı ki, hərf səhifi, deyək ki, o vardısa həmən o hissə kəsilirdi və ora quruluşun, yeni bir quruluşun hərfi ora əlavə olunurdu. Bu şəkildə idi. Yəni sonra plyonka şəklində aparırdıq. Onu müəyyən ışıq və kimyəvi maddələrin təsiri altında təbəqələrə çevirirdilər. Və o təbəqənin nəticəsində o çap prosesi gedirdi. İndi tamamilə fərqlidir. Biz PDF variantında, biz indi artıq mətbəyə getmirik. Qəzetin dizayn variantını PDF formatında artıq mətbəyə ötürürük və mətbəyin özü çap edirik. Gəlin onda söhbətimizə davam edərkən qəzetin ərsəyə gəlmə prosesi ilə də yaxından tanış olaq. İlahi xanım, qəzetdə korrektə işi necə aparılır? Qəzetdə korrektə işi jurnalistlər yazını yazandan sonra bizə təhvil verirlər. Biz orada səhv olmamaq üçün qəzetdə həm kağız üzərində, həm də ona kompüterdə, elektron formada nəzarət edirik ki, maksimum çalışaq ki, səhvlər az olsun. Bilirsiniz ki, çünki artıq bu işdən o qədər də qəzetlərdə demək var ki, bu ştat ləğv olunub. Amma Şərq illərin o qəzeti olduğuna görə hələ də çalışır ki, bu qaydanı qorusun. Və bacardığımız qədər işi mükəmməl təhvil verək. Artıq neçə il müddətindədir fəaliyyət göstərirsiniz Şərq qəzetində? 20 ildir mən, 20 ildir Şərq qəzetində fəaliyyət göstərirəm, amma ondan əvvəldə çalışdığım yerlər olub. Bu 20 il ərzində həm də gündəliyi yayımlanan bir qəzetdə hər gün korrekt etmək sizi yormur? Xeyr, bilirsiniz, bu yaradıcı işdir. Yəni, jurnalistika qədər ən azı bu da bir yaradıcı bir sahə kimi baxırıq buna. Heç də yorulmuruq, xeyr. Maqlar, indi isə qəzetin səhifələnməsi və dizayn prosesi ilə yaxından tanış olacaq. Xoş gördük, Yusif bəy. Xoş gördük. Necə qəzet, necə dizayn olunur? Mən əvvəlcə məlumat verim sizə ki, ümumiyyətlə biz səhər 9-10 radələrində iclasımız olur bizim. O iclasda jurnalistlərlə bir gün əvvəlki qəzetimizin nömrəsini müzakirə edirik.
Yəni hansı yazılar gedib, yazılarda bizim hansı çatışmazlıqlarımız var, onları müzakirə edirik. Sonra növbəti nömrə üçün hazırlığa başlayırıq. Və jurnalistlərlə bir yerdə iclas keçirir. Bu iclasda mövzular müəyyənləşdirilir, müsahibələr müəyyənləşdirilir və hər kəs otağına çəkilib başlayır işə. Əvvəllər bizdə qəzet çapı çox ağır idi. Gördüyünüz kimi biz elə bir qəzetin dizaynını edirdik, sonra bu plyonkaya çıxardırdıq və bir kompüterlə işləyirdik. O kompüterdə dizayn olunurdu, bu cığarıya çıxırdı, bunu biz çapa göndərirdik, yəni nəşriyyat mətbəsinə. İndi işimiz əvvəlkilərə baxanda xeyli asanlaşıbdır. Günün mövzularını müəyyənləşdiririk. Qəzetimizdə daha çox müsahibələr, reportajlar və günün əsas mövzularını, sosial mövzulara toxunuruq. Əvvəllər düzdür, xəbərlər çox verilirdi, amma son vaxtlar bu saytların olmağına görə, sosial şəbəkələrin olmağına görə biz ancaq analitik yazılara üstünlük veririk, təhlil yazılara üstünlük veririk, müsahibələrə veririk, reportajlarımız olur. Və gördüyünüz kimi bizim bu iki dənə dizaynerimiz növbəti nömrə üçün hazırlığa başlayıbdır. Bu yazını biz belə səhifələrə yerləşdiririk, sonra onun şəkili, yəni lazım olan yerləri biz onu qaraldırıq və çapa hazırlayırıq. Ən son bizdə demək olar ki, bütün kağız şəklində çıxır bu səhifələr, redaktor gözdən keçirir, yəni mən də gözdən keçirən baş redaktorlarımız da və korrektorumuz da baxır. Ən son anda biz bunu PDF formasında nəşriyyatın çap sexinə göndəririk, orada da çap olunur. Də, yəni belə deyirlər ki, gənclər, gənc jurnalistlər qəzetlərə gəlmir. Mən bunun qəti əleyhinəyəm bu fikrin. Bax, bizim redaksiyamızda artıq 60-70% gənclər. Bakı Dövlət Universitetinin, ayrı-ayrı ali məktəblərin, jurnalistə fakültəsinin hətta bugün təhsil alan tələbələri, yəni bizlə əməkdaşlıq edirlər. Bugün milli mətbuatımızdan danışdıq. Biz də MAG olaraq bütün mətbuat işçilərini təbrik edir və onlara gələcək fəaliyyətlərində uğurlar arz edirik. Bizdən isə bugünlük bu qədər. Sağ olun, gələn görüşlərə dək.